Ha, de bu bizim komşu bu Nimet Rüstemov gidip deyirler ki biz bakmırıq, imişli bakır. İmişli de deyir ki sizin işiniz arazi var, onlar bakırlar. Şimdi biz kalmışız, biz derdimizi kime diyek ki? Başka bir şey yoktu. Bizim Boş, bizim boş niye tutuldu? Böyle çıkır ki biz 2'le 3'le doğma torpağımıza kaydanda da o boş bizimden gelecekti Cebrail'a. Kanalımıza müraciət edən Cəbrayıl rayonundan keçmiş məcburi köçkün Rafiq Təhməzov bildirir ki, o bir müddətdir işıqdan istifadə edən əlavə olaraq pul ödəyir. Şikayətçi əlavə edir ki, ondan başqa qəsəbənin digər sakinləri də eyni durumla üzləşiblər. Vətəndaşlar məsələ ilə bağlı Azərişıq Açıq Səhmdar Cəmiyyətinin İmişli rayon filialına yaxınlaşsalar da, onları başqa yerə yönləndiriblər. Şikayətçilər kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək bu məsələyə aydınlıq gətirilməsini xahiş edirlər. 2 saylı qəsəbə 297 nömrəli evdə yaşayıram məcburi köçkün 93-cü ildən. Bizim mənim belə bir problem var. Mənim deyəndə bu köçkün qəsəbələrində yaşayan məcburi köçkünlərin hamısının problemidir. Bizdən problemimiz nədir? İşıq idarəsi qoyduğu sayğaçların hamısı mən elə bilirəm ki, o saxta kitayın saxta sayğaçlarını gətirib yerləşdiriblər. 20 manata bizden 4 manat pul çıxılır. 10 manat kimsə qonşudan 10 manat alır, aparır işığa pul köçürməyə, 12 manatı tutulur. Azalmaq əvəzinə hələ artır. Mən özüm 15 gün bundan qabaq, 15 gün bundan əvvəl gedib 10 manat pul köçürəndə yoxlatdırdım ki, görün mənim qalığım nə qədərdir. Dedilər ki, 263 manatdır. Sonra bir həftə bundan qabaq təkrar gedib 10 manatı yükləyəndə yoxlatdırmışam, deyir ki, 264 manat 95 qəpik. Deməli, 1 manat 95 qəpik artıq. Hər 20 manata, hər 10 manata da 2 manat çıxır. Bunu lab uşağa da desən ki, 10 manatdan 2 manat çıxanda neçə qalır, deyəcək 8 manat. Bu azalmaq əvəzinə bizim qalıqlar artır. Yəni, bir mən deyiləm, bu məcburi köçkün hamısı, de, qonşular hamısı, bizim 2 saylı qəsəbədə. Yəni, hamı, kimi dindirsələr hamıdan pul çıxılır. Bu 2 manat hara gedir? Kimin cibinə gedir? Nəzarətsizlikdir, heç kəs nəzarət eləmir. Heç kəsin problemi ilə məşğul olmur. İşıq idarəsinə gedir, deyir, bizlik deyil, imişli baxır. Yəni, de, bu, bizim qonşu bu Nemət Rüstəmov gedib, deyirlər ki, biz baxmırıq, imişli baxır. İmişli də deyir ki, sizin işıq idarəsi var, onlar baxırlar. İndi biz qalmışıq, biz dərdimizi kimə deyək ki, başka bir şey yoktu. Bizim boş niye tutuldu? Böyle çıkır ki biz 2'le 3'le doğma torpağımıza kaydanda da o boş bizimden gelecekti Cebrail'a. Bu niye azalmır? Niye kurtarmır? Bu kimin dibine? Bizden 2 manat çıkırsa 10 manata. Bize esaslandırıcı bir senet versinler ki bu 2 manat gitti falan yere, falan hesaba, hansı şota, hansı hesaba gelir. Kimse cibine akmağa biz pul yığmak için değil burada. Mən özüm məcburi köçkünəm, dövlət qulluğunda işləyib təqaüdə çıxsam da, mənim çörək pulumu da kəsiblər. Bu tərəfdən də 20 manatda, 4 manatda oradan çıxılır bir ay ərzində. Yaxşı, mənim çörək pulumu da kəsilir. Bir mən deyiləm, elə cəmaatın hamısı elədir. Mən elə cəmaat adından da elə az qalı bir axsaqqal kimi danışıram ki, hamının problemidir. Heç kəs öz problemi yox, bütün problemlərlə məşğul olmalıdır ki, bu problemlər aradan qalsın. Biz xahiş edirik, bizim səsimizi elə yerə çatdırın ki, Azər Işıq bu problemi bizim üstümüzdən götürsün. Biz nə vaxta kimi borçlu qalacaq? Borcumuz var, bilirik, ödəyirik. Yaxşı, bu 2 manat çıxırsa, bu hara gedir? Niyə azalmır? Hansı hesaba gedir? Niyə qutarmır? Qutarmayacaq. O qutarmaq odur ki, qutarmayacaq. Sən də var, sənin də problemin var. Yox, mənim problemim başqa yoxdur. Mənim elə Işıq pulu mən köçürdürəm. Mənim borcum da yoxdur, mənlə də tuturlar. 1 manat 70 qəpik. Hara tuturlar, niyə tuturlar, nəyə görə mən bilmirəm onu. Hər pul qurduqdan 10 manata 1 manat 70 qəpik tutulur. Niyə? Bunu xahiş edir. Bunun haqqında bizə bir izahat versinlər, bir məlumat versinlər. Buralarda kimsə baxmır o sözə. Kimə deyirsən elə deyir ki, mənlik deyir, işıq idarəsində gedir. Bizim cibimizdə pulumuz var ki, biz gedək işıq idarəsində. Yoxdur. Ha, eyni problemlər məndə də var. Apar verim mataya bəhs eləmir, köçürürəm. Qardaş, 4 manat oradan çıxırlar. Nə məqsədə çıxırlar, hara çıxırlar, bilmirik. Elə hey bir-birimizə deyir, hə, bu pul hara gedir? Qardaş, bunu bir yazılı surətdə bizə versinlər ki, bu pulu haradan çıxırlar, imişli çıxır, yoxsa hansı şəbəkə çıxır bilmirik. Aqsaqqallar demir, yaxın bunu kim deməlidir ki, görə bu cəmatın problemi kim əl eləyir? Yaxşı icra hakimiyyəti deyirsə ki, bizlikdir, bu kimlikdir, bu millət deyilsin, cəmat dərdin kimə deyilsin?
Cənab prezidentə də çatınmaq mümkün deyil. Deyirsə də elə orada da qalır. Yəqin kanallar var, imkan vermirlər ki, ölkə başçısına bizim problemimiz çatsın. Biz hələ ki məcburi köçkünü, hələ statusumuzu üstümüzdən götürülməyibdir. Çörək pulunu da verir işə. Çörək pulunu da aparıb verir işə. Onu da işə gedir, hə. Bu, bura bir əncam qılmaq lazımdır. Yazılı harasa müraciət eləmişsiniz? Yazılı yox. Yox, yazılı eləmək. İndi istəyirik yığışaq gedək. Yox, yedək oran. Deyək, işıq idarəsinə gedək bir. Adam oradan bu... görür, bizə nə cavab verirlər. Nə cavab verirlər? Demirsən, getmişəm, deyək, kimişəm. Gedə də get. Asan xidmətə də get. Nə ilə əsaslandırırlar da? Bax, belə pul tutmanı nə ilə əsaslandırırlar? O borç sizdən tutulubdur. Tutulma. O borç sizdən silinməlidir. Bə, niyə silmirlər, onu izah eləmirlər? O borç sizdən silinməlidir, silinmir amma. Ha, deməli kiminsə cibində silinir də o. Kiminsə cibinə gedir də bizdən azalır kiminsə. Amma gedir deyir silinməlidir, silinmir. Ha. Bu köhnə borçlardır. İki tane şoçilərdir, xarab şoçilərdir. Gətirilir 2017-dən. O borçlar bizdə tuturlar. Onu da götürüb aparıb orada kodlaşdırıb, həmin pulu vurub bizim terminalda çıxırlar. İndiki şey ağlı şoçilərdən. Deməli yeyilir də pul. Yeyilir pul. Elə gəlir ki, yeyilir. İşi idarəsi əvvəl o imişlidən olan 10 min. Burada 20, yəni indi də neçə min, o neçə min əhali yaşayır bu qəsəbədə? Qəsəbədə 11, 12 min, 13, 14 min əhali yaşayır. Hərəsindən 2 manat, 2 manat, 3 manat yesə bu hara gəlir çıxır? Buraya kimə gedir, hara gedir? İşi idarəsinə gedir, yoxsa hara gedir? Ciblərə gedir, işi idarəsinə. Yoxsa başa gedir. Kiminsə cibinə gedir, hara gedir? Bəli. Azər işığa gedir, hara gedir, bilmirik.